Hər vaxtınız xeyir olsun. Bugün hazırladığım belə bir sadə və gözəl tortu sizlərlə də bölüşmək istəyirəm. Torta baxarkən doğum tortuna oxşuyur, ancaq bir bəyüz xanımına bu tortu hədiyyə edib. Budur ki, tortun üzərindəki çəkiyə, boyun uzunluğuna baxsanız bunu diqqətlə görəcəksiniz. Tortu axşamdan yığmışam. Tort özünü səhərə qədər tutub. Tortumuz şokoladlı plambirdir. İndi isə tortun üzərini qanaşlayıram. Tam qanaş bərkidikdən sonra üz qat kremini çəkmək olur. Qanaş ən azı tortun üzərində yarım saat 40 dəqiqə boyunca qalmalıdır ki, üzərini işləyərkən heç bir problem olmasın. Soyuq tortun üzərinə qanaş çəkərkən o dəqiqədə bərkiyir. Xırda biskvit dişələri örtür. Yəni, qanaşla işləmək daha rahatdır. Bunu sizlərə də tövsiyə edirəm. Budur, artıq qanaşlamışam. Soyuducudan sonra çıxardıb, yüz qat şəkər xəmirini örtürəm. Şəkər xəmirini haradasa 2-3 mm qalınlığında yayıram. Çox da nazik yaymaq olmaz, yırtıla bilər. Üzərini örtərkən biraz da nazikləşir. Qırmızı şəkər xəmirlə biraz ağ şəkər xəmiri qatmışam. Əgər evdə qırmızı şəkər xəmiriniz varsa, rəngə ehtiyac yoxdur. Belə bir rozva rəngi alınıb, kala formasında tortun kənarlarına düzürəm ki, biraz da gözəl görsənsin. Valan formasında. Bunu bəyimiz öz xanımına pirkol formasında hazırlayıb. İndi isə tortun üzərindəki fiqurları hazırlayıram. Bir neçə dəfə hazırlamışam. Bu dəfə də istədim ki, yenə də hazırlayım, sizlərlə bölüşüm. Çəkisini və boynun uzunluğunu hazırladım. İndi isə təqvimi hazırlayıram. Belə bir balaca uşaq formasını qəlibdən çıxartmışam. Onun da üzərinə balta geyindirirəm ki, biraz da gözəl görsənsin. Boş qoyanda o qədər də səliqalı görsənmir. Ancaq üzərinə nə isə bir əyim paltarını geyindirərkən biraz da gözəl görsənir. Qızımıza paltar geyindirdim. İndi isə başına bir abadok düzəldirəm. Belə bir şüşələri soruşursunuz. Şüşələri qab-qaşıq satılan mağazalardan da əldə etmək olar. Suvenir olan yerlərdən soruşun. Bunun plastik formaları da olur. Vallahi, ancaq mən həmişə şüşə almışam deyənə plastik harda satıldığını bilmirəm. Yəqin ki, AliExpress-dən ala bilərsiniz. Yəni, mağazalar fərqlidir. Dediyim kimi, plastik yəqin ki, biraz ucuz, biraz da yüngül olar. Yəni, heç plastik işlətməmişəm. Dəfələrlə sual verirlər, plastik hardan almaq olar. Odur ki, onu bilmirəm. Sonra isə şüşəni bəzəmək üçün belə bir yarpaqlar hazırlayıram. Şüşənin üzərinə yapışdırıram. Eyni qayda ilə digər tərəflərə də yapışdırıram.
Tortumuzun üzerini dekorluyorum. Evvelce hazırladığım uşağı yerleştiririm. Budur, şişeni de yerleştirdim. İndi isə digər hazırladığım dekorları yerləşdirirəm. Xanımlar, bu videonun da axırına gəlib çıxdı. İnanıram ki, bu videodan da yararlanacaqsınız. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.